Rusiya hərbçiləri Ukraynanın Donetsk regionu istiqamətində irəliləməkdə davam edir. Ukrayna daha bir yaşayış məntəqəsinə nəzarəti itirib. Rusiya ordusunun Cənub Qüvvələr Qrupunun bölmələri bu dəfə Nova Mikhaylovka kəndini tamamilə ələ keçirib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə yaşayış məntəqəsində nəzarətin ələ alınması uğurlu döyüş əməliyyatları nəticəsində mümkün olub. Ukrayna tərəfinin isə diqqəti qərbdən gözlədiyi yardımlara yönəlib. Amerika Birləşmiş Ştatlarının Ukraynaya növbəti ildə də hərbi yardım göstərməsi döyüş meydanındakı nailiyyətlərimizdən asılıdır. Bunu Ukraynanın prezident ofisinin rəhbəri Mikhail Podolyak deyib. O bildirib ki, göstərilən hərbi dəstək effektiv müdafiə konsepsiyasının hazırlanması üçün kifayət etsə də, hücumların əhatə dairəsini genişləndirmək üçün çox sayda uzun mənzilli raketlərə, eləcə də hərbi təyyarələrə böyük ehtiyac var. Xatırladaq ki, aprelin 20-sində Ukraynaya və onun müttəfiqlərinə 61 milyard dollar ayrılmasını nəzərdə tutan qanun layihəsi ilkin səs vermədən keçib. Senat sənədi aprelin 23-də müzakirəyə çıxaracaq. Xavər Əliyeva, İlkin Əli, ATV Xəbər.